Astara Gömrük İdarəsində gavalı və üzüm yükünün arasında külli miqdarda narkotik vasitə aşkarlanıb. Məlumata görə Azərbaycan ərazisindən tranzit keçməklə İrandan Rusiyaya gavalı və üzüm yükü aparan nəqliyyat vasitəsinə stasionar rentgen qurğusu vasitəsilə baxış keçirilib. Monitorda şübhəli cizgilər müşahidə olunduğundan nəqliyyat vasitəsindəki yüklər boşaldılıb. Kinoloji xidmət itinin tətbiqi ilə əsaslı yoxlama aparılıb. Üzüm yükü olan 80 yeşikdən gömrük nəzarətindən gizlədilən ümumi çəkisi 76 kilogram, 135 qram təşkil olunan narkotik vasitə olan marixuana aşkarlanıb. Hazırda faktla bağlı araşdırma aparılır.